Qarabağdakı Rusiya sülh məramlı kontingentinin hərbi qulluqçuları döyüş hazırlığı tədbirləri həyata keçirir. Müşahidə məntəqələrinə hücumları dəf etmək və mülki şəxslərə qarşı pozuntuların qarşısını almaq üçün təlimlər keçirirlər. Telegraf.com xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin verdiyi açıqlamada bildirilib. Məlumatda qeyd edilib ki, Siqnal alındıqdan sonra sülh məramları əvvəlcədən təçiz olunmuş mövqelərdə ən qısa müddətdə müdafiə mövqelərini tutmağa hazırdırlar. Sülh məramlarının üçtərəfli razılaşmalara əməl olunmasına nəzarəti də həyata keçirdikləri diqqətə çatdırılıb. Son bir həftə ərzində sülh məramlarının məsuliyyət zonasında atəşkəs pozuntularının qeydə alınmadığı, rus hərbiçilərinə qarşı təxribat xarakterli hərəkətlər qeyd olunmadığı bildirilib.